Sağları hikmet menası bir Kur'an'dadır. Eslem dostun olsun, dostum ki dostun olsun. Eslem dostun olsun, dostum ki dostun olsun. Allah dostlarını ay kim bey, Allah da senin dostun olsun. Mekke'nin yolunda ayet içtiler gümbez. Mekke'nin yolunda ayet içtiler gümbez. Biz okuduk medihler, gezenler cahiller bilmez. Bizim bu güzel nurlu ülkü beyimizi, onun hanımını saklasın, o göze görünmez ayağıma. Ey Kabe yetim, tehti saadet Kur'an onda. Ey Kabe yetim, tehti saadet Kur'an onda. Geldim ve hoşbahtliğe daim ata olsun ayama. Ömrün yolunu zulmetine nur çilemek için bu taze hayatı özü bir çintra olsun. Bir halda ki uzak olsun. Ey bu taze cevap yeni hayata kucak açmış. Bizim ilkin kardeşimiz yeni hayata kucak açmış. Yarem arzumuzdur, dileğimizdi. Çağırda mansur hürmetine yarem. Geleni kucağımda cüt uşağı olsun ayama. Yarım ey Allah yümen ya Mehdiye. Eslem bizdendir, bizdendir. Eslem ay Mekiz ehli bizdendir. Mek söylemey bizdendir. Amin demey, tebrik demey sizdendir. Ezm aydın olsun, gün doğsun aydın olsun. Güzel gündür, nurlu gündür. İlkin kardeşimizin ziyafetidir. Ay görün, görün mübarek olsun. Ezilen bəxtini ilkin beyimiz bəzəyib təxtini. 12 imama, peygamberə, Allah onlara xatir. Güzel nurlu etsin beyimizin bəxtini aman aman. Ya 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 aman aman. Da ya ya ya. Sen nezer eylemesin ah beni rüsvaya eli. Herifler okuyar da megam diyor. Sen nezer eylemesin ah beni rüsvaya eli. Men ne üstlen geleceğim bilmirem rüsvaya eli. Men ne üstlen geleceğim bilmirem rüsvaya eli. Sen nezer eylemesin
eyləməsin Ahmədin üsvaya əli Sən nəzər eyləməsin Ahmədin üsvaya əli Mən nə üzlən gələcəm bilmirəm üqbaya əli Mən nə üzlən gələcəm bilmirəm üqbaya əli Sən nəzər eyləməsin, Ahmədin üsvaya əli
sen nəzər eyləməsin, ah məni rüsvaya əli, mənlə üzlə gələcəm, bilmirəm üqbaya əli, mənlə üzlə gələcəm, bilmirəm üqbaya əli. Qapuğum o kəriyan, sən məni kənar eləmə, məddah da istədi ki, şənığı alsın qələmə. Məddah da istədi ki, şənığı alsın qələmə. Nə qədər cəhd elədi, sığmadı mənaya əli. Nə qədər cəhd elədi, sığmadı mənaya əli. Sən nəzər eyləməsin, ah bizi rüsvaya əli. Sən nəzər eyləməsin, ah bizi rüsvaya əli. Biz nə üzlə gələcük, bilmirik üqbaya əli. Biz nə üzlə gələcük, bilmirik üqbaya əli. Sən nəzər eyləməsin, ah məni rüsvaya əli. Sən nəzər eyləməsin, ah məni rüsvaya əli. Mən nə üzlə gələcəm, bilmirəm üqbaya əli. Çox mübarək olsun. İnşallah bu məclisdə inşallah seçilir və Əleyhissalamı peyğəmbəri